Ötən gündən etibarən sosial şəbəkələrdə Milli Məclisin Beynəlxalq Münasibətlər Şöbəsinin müdiri İlkin Məmmədova məxsus olduğu iddia edilən Porsche markalı avtomobilin satışa çıxarıldığı bildirilir. Bu barədə jurnalist Cavanşir Həsənli öz Facebook səhifəsində paylaşımda edib. Bildirilir ki, Məmmədov Turbaz saytında avtomobilini satışa çıxarıb, eyni zamanda sosial şəbəkə hesabında da avtomobillə bağlı məlumat yerləşdirib. Belə ki, avtomobil 54 min dollara, təxminən 92 min manata təklif olunur. Elanda qeyd olunub ki, bu komplektasiyada Azərbaycanda ikinci avtomobil yoxdur. Avtomobilin kimi məxsus olması barədə şöbə müdiri ilə əlaqə saxlanıldı. İlkin Məmmədov açıqlamasında bildirir ki, avtomobil ona məxsus deyil, o mənim dostumun maşını idi. Bir ay əvvəl məndən xahiş etmişdi ki, elanı səhifəmdə paylaşım. Mən də burada heç bir qəbahət görmürəm və elanı paylaşmışam. Qeyd edək ki, məsələ ilə bağlı Milli Məclisin yeni mətbuat xidmətinin rəhbəri Ceyhun Əli ilə əlaqə saxlamağa çalışdıq, lakin Ceyhun Əli telefonlara cavab vermədi.